Salam əziz izləyicilər, yenə də mövzudan kənar videoyu yükləməli oldum. Üzürlü sayın, mənə edilən ittihama və bu ittihamı əlində bayraq edənlərə bildirmək və xatırlatmaq üçün bu videonu hazırladım. Müharibənin, şəhidin nə olduğunu bilmədiyimizə nedənlər tək bunu bilsələr kifayət edər ki, mənim ata-babam, əmlərim Ağdamlıdır. Nəzərə alsaq ki, 1-ci Qarabağ savaşında ən çox şəhid verən rayon Ağdam olub, gərək məndən bunu soruşmasınlar. 1-ci Qarabağ və 2-ci Qarabağ döyüşlərində qəhrəmanlıq göstərən, eləcə də şəhid olanlar içərisində bizim nəslində öz payı var. Atamın bibisi nəvəsi 1-ci Qarabağ döyüşündə şücaət göstərərək şəhid olmuş, mənim bibim oğlu 7 güllə yarası ilə ağır yaralanmış, lakin Allahın lütfü sayəsində sağ qalmışdır. Hələ 1-ci Qarabağ döyüşlərinin digər iştirakçılarını və qazilərini saysam uzun çəkər. 2-ci Qarabağ döyüşlərində isə Şuşanın azad olunmasına dək döyüşmüş, eləcə də yarasa xüsusi təyinatlı dəstəsində xidmət edən qohumlarım var. Hətta hələ də qəlpələri bədənində gəzdirən qazilərimiz var. Özüm isə ehtiyatda olan hərbi qulluqçuyam. Həqiqi hərbi xidmətim zamanı mən də cəbhə bölgəsində düşmənlə üz-üzə xidmət aparmış, vətəni düşməndən qorumuşam. Hətta mənim növbədə olduğum döyüş postunu düşmənin atəşə tutduğu vaxtda olub. Mənim tərxis olunduğum vaxtdan 2-ci Qarabağ döyüşləri başlayana qədər xeyli vaxt keçmişdi. Buna görə də səfərbərlik zamanı mənə növbə çatmadı. 1-ci Qarabağ döyüşləri vaxtı isə məktəbli idim. Hələ döyüşlərdən qabaq, Ağdamın işğaldan qabaqki vaxtlarını xatırlayıram. Eləcə də döyüşlərin getdiyi vaxtları. Qohumları ziyarət etmək üçün getdiyimiz səfərlərin birində Ağdam uğrunda qızğın döyüşlər gedirdi. Ağdama yaxınlaşdıqca yol boyu hərbi texnikaları, döyüşçüləri, enən və qalxan helikopterləri müşahidə edirdik. Doğma Umudlu kəndinin gələcəyində bizi Ağdamın özün müdafiə batalyonunun hərbi qulluqçuları və onlarla birlikdə döyüşən əmim qarşıladı. Kəndin əhalisi köçürüldüyündən biz kəndə daxil ola bilmədik. Kənddən məcburi köçkün düşmüş qohumları tapıb ziyarət etdik. Onların həyəcanını, qonaq qarşısındakı xəcalətini və bu olanların nə vaxt bitəcəyinə cavab axtaran suallarını yüzlərindən anlamaq olurdu. Qaçqınçılığın bu qədər uzun çəkəcəyini ağıllarına da gətirmədiklərinə görə bu olanları müvəqqəti çətinlik kimi qarşılayanlar da var idi. Yaxşı xatırlayıram, düşmən tərəfdən atılan artilleriya mərmilərinin uçuşunun səsi eşidiləndə hamı susub həyəcanla qulaq asır, haranı vuracağını bilmədiklərindən düşənə qədər həyəcan keçirirdilər. Yaxşı yadımdadır ki, bir qohum qız belə demişdir. Mərmi düşəndə bir tərəfdən kədərlənirik, bir tərəfdən də sevinirik. Kədərlənirik ki, haransa vurdu. Sevinirik ki, bizi vurmadı. Bəli, hələ uşaqlıqdan müharibənin bu üzünü də, qaçqınçılığı da, uzun sürən köçkünçülüyü də, hələ də bitməyən vətən həsrətini də görə-görə gəlirəm. Düşmənə nifrət hissləri aşılayan, doğma Ağdamımızı, Qarabağı mənə hər gün xatırladan atamın tərbiyəsini almışam. Atam öz də hərbi xidmətdə olub. Atamın əmsi böyük vətən müharibəsi qurbanıdır ki, əziz canına bu gün də and içirik. Bəli, şəhidin, şəhadətin nə olduğunu bilmək üçün örnəklərim çoxdur. Bu örnəklər içərisində isə ən ali şəhid, bütün dünyanın tanıdığı şəhidlər ağası Seyyid-ü Şühada adlanan Həzrət İmam Hüseyindir ki, bizim nəslin ən fəzilətli şəhididir. Əslində onlar bizim kitaba yazılır. Ay son, bizim şəhid bizi. Aşır, şəhid bizi. Duman anlarım. Öyle bir, İmam Rıza'nın övrüyaları. Sözünüzü gizli saxlasanız da, onu açıq desəniz də fərqi yoxdur. Allah kökslərdə olanları bilir.